bütün bunların hamısını üstələyən problem düşüncə problemidir. Bax, o düşüncə problemi ki, bizdə təkcə teatrda deyil, kinoda da mövcuddur, müəyyən dərəcədə ədəbiyyatda da mövcuddur. Müasir və ya çağdaş teatr deyəndə bir çoxları üçün belə bir anlayış var ki, bu yəni yeni və yaxud avangard və yaxud başqa bir alternativ forma təcəssüm edir, amma əslində elə deyil. Çünki müasir və yaxud çağdaş teatr yəni bugün göstərilir, bugün nümayiş olunur. Faktiki olaraq bugün göstərilən tamaşalar, bütün teatrlar hamısı çağdaşdır, hamısı müasirdir. Hansı üslubda, hansı istiqamətdədirlər, o tamam başqa söhbətdir. Ona görə də terminologiya baxımından bizdə bir balaca belə bir problemlər var. Problemlər birinci növbədə çox zaman deyilən sözün, hansı konkret işlənilən termin həqiqətən nədən ibarət olduğunu və yaxud nə bildirdiyini bir balaca səhv anlaşılır və onun nəticəsində də o bir domino prinsipi ilə bir-birinin ardınca həmin o nəticələri gətirir ki, çaşqınlıq yaradır. Yəni müasir deyəndə hansı bir kollektiv, hansı bir teatr qrupu deyə bilər ki, biz müasirik, o birisilər də müasirdir. Yəni heç bir sadəcə o köhnə tipli teatrlar ki deyilir, onların adını ortodoksal teatr qoymaq olar. Bütövlükdə bizim çağdaş, Azərbaycan çağdaş teatrının dünya teatr prosesinə qoşulmaq məsələsini gələdikdə, birinci növbədə problemlər dairəsini təyin etmək lazımdır. Müəyyən dərəcədə bütün teatr sahəsində məşğul olanlar adətən belə iki düşərgəyə bölünürlər. Birinci düşərgədə olanlar hesab edirlər ki, əsas problem bizim Azərbaycan teatrının maddi-texniki bazasından, kifayət qədər inkişaf etməməsindən, kifayət qədər maliyyələşdirilməməsindən yaranan səbəblərdir. O birisi düşərgə isə daha çox müəyyən bir kadrların çatışmazlığından rejissor, dramaturq, müəyyən dərəcədə aktyor, rəssam və bu yaradıcı insanlar üçün kifayət qədər azadlığın olmamasından şikayətlənirlər. Deməzdim ki, bunlar hamısı haqsızdırlar, müəyyən dərəcədə haqlı ola bilərlər. Lakin teatr o qədər qəlis, o qədər mürəkkəb bir sistemdir ki, orada nəyisə həll etmək konkret hansı bir nəsnənin həll edilməsindən olmur. Qısaca deyə bilərəm, yəni ki, aktyorlar var ki, deyirlər ki, yaxşı rejissor yoxdur. Eyni ilə rejissorlar deyirlər ki, rəssam yoxdur. Rəssam deyir ki, yaxşı rejissor yoxdur. Və ilaxır, hamısı əslində kompleks formasında həll olunmalıdır. Və ən böyük problem birinci növbədə, bütün bunların hamısını üstələyən problem düşüncə problemidir. Bax, o düşüncə problemi ki, bizdə təkcə teatrda deyil, kinoda da mövcuddur, müəyyən dərəcədə ədəbiyyatda da mövcuddur, ümumiyyətlə mədəniyyət və incəsənətin bütün sahələrindədir. Və mədəniyyətin öz-özlüyündə nəyə xidmət eləyəcəyini fikirləşməzdən əvvəl mədəniyyətin özünün nə olduğunu birinci təyin etmək lazımdır. Bir çox zaman mədəniyyət, formula kimi, kimdənsə eşitmişdim, mədəniyyət yəni ki, incəsənət, üstəgəl ədəbiyyat. Əslində mədəniyyət hər şeydir. Mədəniyyət təkcə tarix, dil, ənənələrimiz deyil. Teatrda bu mədəniyyətin bir balaca xırda bir hissəsi kimi, bir sahəsi kimi qəbul etsək, özündə bütün onun mədəniyyətin bütün problemlərini özündə cəmləyir. Və bu teatrda belə bir problemləri sırf konkret hansı bir rejissorun tapılması ilə və ya aktyorun inkişaf etdirməsini həll etmək qeyri-mümkündür. Nəyə görə? Bütün, belə deyim, sərhədlərin açıq olmasına baxmayaraq, qloballaşmış formada insanlarla dünyanın istənilən tərəfində ünsiyyətimiz olmasına baxmayaraq,
biz sanki çox qapalı bir qınımızdayıq, belə demək olar. Yəni əslində əsasən Qərb teatrında keçən əsrin sonuna yaxın inqilabi rahat cürətlə demək olar ki, inqilabi müəyyən bir hərəkət başlayıb. Onun müəyyən dərəcədə uzaqdan uzağa təsiri Azərbaycanda mən deməzdim ki, sezilir. Yəni klassik deyilən teatrda ortodoksal adlandırıram. Buna qarşı çıxmaq istəyən müxtəlif qruplar, individumların fəaliyyəti bütövlükdə hamısı çox köhnədir. Həddindən artıq köhnədir. Əsas problem ondan ibarət. Teatrda məşğul olanlar nəzərdən qaçırırlar. Bütöv cəmiyyət dəyişib əslində. Nə formada dəyişib? Birinci insanların qavrayışı dəyişib. Çox sadə misal. İndiki bizim ətrafımızda, bizim özümüzdə artıq smartfonsuz biz həyatımızı təsəvvür edə bilmirik. Və bu smartfon bizim qavrayışımızı necə dəyişib? Biz artıq hər şeyi bax beləcə çəkirik. Halbuki operatorlara soruşarsa, geniş kadr götürmək lazım idi. Əvvəllər, misal üçün, şəkil çəkəndə, bizdə fotoaparatla işləyəndə, bəzən hansı toy, hansı məclislərdə, hansı bir kimsə selfizat çəkmək istəyəndə artıq yalnız və yalnız bu cür çəkirlər. Hətta videonu belə çəkməyə başlayırlar. Bu elə belə deyil. Bizim qavrayışımız, dünyanın qavrayışımız dəyişib. Biz artıq bütün dünyanı fragmentar formada qəbul edirik. Tamaşaçı kütləsinin artıq qavrayışının dəyişməsi teatr quruluşunda, tamaşa quruluşunda, teatrda artıq yeni yanaşmanı tələb edir. Bu qavrayışı nəzərə alaraq. Avropada artıq yaranıb, bunun adını qoyublar keçən əsrin 60-cı, 70-ci illərindən. Bu sanki sonradan Hans Lehmann 1999-cu ildə öz postdramatik teatr əsərində bunu bəyan edib. Yəni postdramatik teatr dövrü kimi. Həmin teatrın kriteriyaları tam dəqiqləşdirilməyib. Çünki bir çox beləcə müxtəlif cəhdlər və quruluşlar mövcuddur. Lakin birinci növbədə onun əsas kriteriyası nədən ibarətdir? Pyesdən imtina. Yəni teatr həmişə nə cür idi? Teatr tamaşası qurulurdu. Birinci növbədə mütləq surətdə hansı bir ədəbi materiala söykənirdi. Ədəbi material nə demək? Pyesdir, hansı bir hekayənin, romanın və yaxud poemanın səhnələşdirilməsidir. Ona yaxın bir ssenarin qurulmasıdır. Birinci növbədə bu idi. Ondan sonra gəlirdi artıq rejissor, aktyor, rəssam və ilax və ilax və ilax. Bu ardıcıllıq artıq pozulub. Və əvvəllər ki, misal üçün, dramaturqun dominantlığı var idi. O dominantlıq artıq postdramatik teatr dövründə heç nəyə keçirilir və dramaturq faktiki yaradıcı qrupun bir hissəsidir, bir üzvüdür. Və burada əsas birinci növbədə hansı bir ideya, hansı bir konsepsiya, müəyyən bir vizual həll, ondan sonra artıq mətn tərtib olunur. Və bu həmin o fraqmentarlıq, yəni ki, artıq pyes, tamaşa heç nə demir. Yəni, o tamaşanın özlərində heç bir vəzifə qoyulmur ki, sən nə isə deməlisən. Heç bir mesaj ötürmək söhbəti yoxdur. Nə isə bildirməlidir, nə isə maarifləndirməlidir tamaşa. Artıq o ideyalar yoxdur. Sadəcə müəyyəndir. Hər bir tamaşaçı üçün onun özünün öz həqiqəti qurulur. İlk nəzərdən baxanda postdramatik teatr, postdramatik üslubda, belə deyək, qurulmuş tamaşa ilk nəzərdən xaotik görünə bilər, mənasız, məntiqsiz, bağlantısız. Və bu məhz həmin o qavrayışı nəzərdə tutur. Ki, mən gəlib oturub baxıram, mən öz həqiqətimi, öz aləmimi qururam. Yəni, əsas məsələ düşüncə problemi deyəndə, yəni bütün bu şeyləri nəzərə almaq, bütün bu məsələləri anlamaq məsələsidir. Bunları anlamadan nə qədər sinəmizə döysək də, nə qədər biz desək ki, yox, biz müasir teatrla məşğul oluq, biz yəni köhnə üslubda. Yəni, postdramatik teatr heç də olmayacaq ki,
rədd edir, inkar edir klassik formada qurulmuş tamaşalar. Xeyr. Bütün bunlar hamısı paraleldir. Bütün bunlar hamısı eyni zamanda mövcuddur. Lakin bizə bu da lazımdır. Yəni ki, biz necədir? İstənilən kəs nə qədər özünü alternativ düşüncəyə və yaxud hansısa bir qabaqcıl düşüncəyə malik olduğunu bəyan etsə də, qurulan tamaşalar daha çox konjunktura və yaxud epataj xarakterlidir. Yəni birinci növbədə biz tamaşaçını necə cəlb edirik özümüzə. Amma ki, nəyisə eksperimentdə keçirmək, nəyisə cəhd etmək qorxusu hiss olunur. Düşüncə problemi deyəni mən onu deyə nəzərdə tuturdum. Və bunu daha çox gənclərdən gözləmək lazımdır. Gənclərdə o cürət nədənsə çox azdır. Mən həm ki, o qədər də müşahidə eləmirəm. Və həmin gənclər də orta yaşlılardan fərq eləmir. Yaş məsələsi deyil. Burada artıq beyin, düşüncə azad olmalıdır. Düşüncə azadlığı o qədər də yoxdur. Və mən çox istərdim ki, Azərbaycan teatrında hər bir spektri geniş olan bir növlər təqdim olunsun. Sırf konkret ancaq klassik, yəni ki, ortodoksal, sırf ancaq konkret alternativ hər bir formada teatr mövcud olmalıdır. Bizdə həmin o keyfiyyəti qaldırmaq lazımdır. O keyfiyyəti də nə maddi texniki baza, nə hətta dəvət olunmuş rejissor təyin eləmir. Bizim özümüzdə həmin düşüncə məsələsini, yəni müasir düşüncə ilə, kifayət qədər azad düşüncə, azad fikirlə qurulmuş tamaşalar onu qaldıra bilər, o cür təqdim oluna bilər.